Sabah Bakı Expo Mərkəzində Xəzər Ətraf Mühit üçün Texnologiyalar 6-cı Beynəlxalq Ətraf Mühit sərgisi keçiriləcək. Ekologiya və Ətraf Mühitin mühafizəsi sayəsində həm Xəzər, həm də Qafqaz regionunda mühüm hesab olunan tədbiri Ekologiya və Təbii Sərvətlər Nazirliyi və Adiya İctimai Birliyi dəstəkləyir. Sərgidə 10 ölkədən 35 şirkət iştirak edəcək. Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Firdovs Əliyev bildirib ki, sərgidə müxtəlif şirkətlər tullantıların utilizasiyası və emalı üzrə avadanlıqlar, su təmizləmə sistemləri və bir sıra digər məhsullar təqdim olunacaq. Sərgi noyabrın 20-sinə dək davam edəcək.